İcazənizlə burada bir sual yaranır məndə. Son günlər təxribatlarda sərhəddə olan ateşkəsin pozulma halları da var. Baxın, siz qeyd etdiniz ki, erməni xalqı Paşinyanı seçməklə bir növ deyək ki, keçmiş revanşizm ideyalarına yox, belə bir nikbin deyək ki, baxışla söyləsək, gələcəyə səs verdi. Biraz onu seçdilər. Sərhəddə baxılan deyək ki, o ateşkəsin pozulma halları bu nə ilə əlaqədar olur? Qısaca istərdim. Çox qısa, baxın, birinci budur, ermənilər indiki şəraitdə başa düşdülər ki, mümkün deyil. Yəni, köçəriyən gəlsə ölkə dağılacaq, Paşinyan gəlsə bəlkə indiki situasiyadan söhbət gedir. Çünki biz erməni üsürünü yaxşı tanımalıyıq, o düşmənçiliyindən əl çəkən deyil. Sərhəddə baş verən təxribatların konkret bir dənə məqsədi var. Azərbaycanı təxribata çəkmək, bir münaqişə törətmək və kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını bu iki ölkə arasında münaqişəyə cəlb eləmək və sərhəddin delimitasiyası və demarkasiyasına mani olmaq. Cənab Prezidentimiz də açıq şəkildə bildirdi ki, regionda yeni şərait yaranıb, həqiqətən də müharibə başa çatıb, qalib də bəllidir, məğlub da bəllidir. Amma ermənilər də köçüb bir yerə getməyəcəklər. Ermənilərin gələcəyinin, siz söylədiniz, gələcək inkişafın formulu nədədir? Qonşu dövlətlərə münasibətdə əsassız ərazi iddialarından əl çəkməlidir. Dil tapıb yola getməlidir və Ermənistanın inkişafı Azərbaycanın yanında olmaqla bağlıdır. Və bunu da cənab prezidentimiz bütün nümayəndələrlə görüşdə də dedi.